Günümüzdə əksər tədbirlər Bakı şəhərində cəmləşir. Biz isə regionların potensialına və gücünə inanır. Məhz buna görə də bu kimi əhəmiyyətli tədbirlərin regionlarda keçirilməsinə xüsusi önəm veririk. 22 may 2026-cı il tarixində Quba Olimpiya İdman Kompleksində Tekera və Quba iş adamlarına dəstəyin birgə təşkilatçılığı ilə regional biznesin inkişafı və rəqəmsallaşma sammiti keçiriləcək. Bu sammit çərçivəsində ilk dəfə olaraq region sahibkarlarının iştirakı ilə geniş miqyaslı Expo sərgi təşkil ediləcək. Expo sərgidə yerli istehsalçılar və sahibkarlar öz məhsul və xidmətlərini təqdim edəcək, regionun iqtisadi potensialı nümayiş olunacaq, yeni əməkdaşlıq və tərəfdaşlıq imkanları formalaşacaq, sahibkarlarla investorlar, banklar və böyük şirkətlər arasında birbaşa əlaqə qurulacaq. Sammit çərçivəsində eyni zamanda aparıcı şirkətlərin iştirakı, B2B görüşlər, rəqəmsal həllər və innovasiyalar, startap təqdimatları, biznesin inkişafı üçün kredit imkanları kimi bir çox fürsətlər iştirakçılara təqdim olunacaq. Bu tədbir sadəcə bir sammit deyil, region biznesinin gücünü göstərən və gələcəyini formalaşdıran platformadır.